İndi qızları yarışa soxublar kişilərlə və qadınlarımız da xoşbəxtliyini itirib. Kişilərimiz də kişiliklərini itirəcəklər belə getsə. Çünki kişiyə üstünlük duyğusu lazımdır. O üstün olmasa, o kişi ola bilməyəcək. Sən onu üstünlükdən məhrum eləyirsən. Fəlsəfi olaraq məhrum eləyirsən. Axtalayırsan faktiki olaraq onu. O nətər öz restorana gedib əlini cibinə salacaq? O nətər qadınına çiçək alacaq? Yoxsa indi də qadınlar mı çiçək alacaq kişilərə? Siz necə bir dünya təklif edirsiniz? Tamam, siz başınızı çaşdıra bilərsiniz, amma siz fitrətinizi çaşdıranmazsınız. Qadınlar yenə də özlərindən boyca yüksək, daha ağıllı, daha tədbirli, daha güclü erkəklərə aşiq olacaqlar. Onlardan elektrik alacaqlar. İndi demək moddur bunu. O həmişə üstünlük axtarır. Çünki qadın gözəldir, kişi isə üstün olmalıdır ki, qadın ona aşiq olsun. Ona öz taleyini tapşıra bilsin, əlini verə bilsin onun əlinin ovucunun içinə ki, gedək bu həyatın yollarını. Bu bizim fitrətimiz və bu fitrətə qarşı çıxan fəlsəfəyə də mən təbii qarşıyam və buna dəlil olaraq da qədim mənəviyyat kitablarını gətirirəm. Yəni bütün bəşər sivilizasiyası o kitabların ətrafında qurulubdur.